qanunsuz dini təbliğat fəaliyyətini təşkil edən əcnəbilər barədə hüquqi tədbirlər görülüb. APA xəbər verir ki, bu barədə Dövlət Təhlükəsizliyi Xidməti və Dövlət Miqrasiya Xidməti birgə məlumat yayıb. Məlumatda bildirilib ki, xarici ölkə vətəndaşlarının Azərbaycan Respublikası ərazisində qanunvericiliyin tələblərini pozaraq, dini təbliğat işi aparmaları ilə bağlı daxil olmuş məlumatlar əsasında Dövlət Təhlükəsizliyi Xidməti və Dövlət Miqrasiya Xidmətinin birgə həyata keçirdikləri tədbirlər nəticəsində başqa dövlətin ərazisində yerləşən dini mərkəzin üzvləri olan əcnəbilər 1968-ci il təvəllüdlü Şeyx Məhəmməd Hənif, 1981-ci il təvəllüdlü Kərim Bux və 1968-ci il təvəllüdlü Çanna Tac Məhəmmədin Azərbaycanda qeyri-ənənəvi dini cərəyana aid ideyaların təbliği istiqamətində fəaliyyət göstərmələri, qanunsuz qapalı dini yığıncaqlar və dini ayinlərin icrasını təşkil etmələri təsbit olunub. Toplanmış materiallar əsasında adları qeyd olunan xarici ölkə vətəndaşlarının dini etiqad azadlığı haqqında Azərbaycan Respublikasının qanunun tələblərinə zidd fəaliyyət göstərmələri müəyyənləşdirilərək, onların bu əməllərinin qarşısı alınmış və həmin şəxslər Azərbaycan Miqrasiya Məcəlləsinin 79.1.2-ci maddəsinə əsasən ölkə hüdudlarından kənara çıxarılıb.